Kuba'da fəaliyyət göstərən Azərbaycanlı iş adamı 54 yaşında vəfat edib. Belə ki, 1967-ci il təvəllüdlü Əmir Ağayev Rəcəb Məhəmmədoğlu xərçəng xəstəliyindən dünyasını dəyişib. Bildirilir ki, biznesmenin nəşi Azərbaycana gətirilərək burada dəfn olunacaq. Rəcəb Əmir Ağayevin cənazəsinin vətənə gətirilməsini Xarici Diasporla İş üzrə Dövlət Komitəsi öz üzərinə götürüb. Qeyd edək ki, mərhumun ailəsi hal-hazırda Azərbaycanda yaşayır. Allah rəhmət eləsin.